Rusiya Müdafiə Naziri və Baş Qərərgah rəisinin müavinləri Wagner'in rəhbəri Prigojinlə görüşüblər. Bu barədə Raskruska Wagner Telegram kanalı məlumat yayıb. Məlumata görə Rusiya Müdafiə Nazirinin müavini Yunus Bek Yevkurov və Silahlı Qüvvələrin Baş Qərərgah rəisinin müavini Vladimir Alekseyev Rostov-Don şəhərində Yevgeni Prigojinlə görüşüb. Danışıqlar zamanı Prigojin bildirib ki, Müdafiə Naziri Ordu Generalı Sergey Şoygu və Baş Qərərgah rəisi Ordu Generalı Valeri Gerasimov onlara təhvil verilməyənə dək Wagnerçilər Rostovu blokadada saxlayacaq və Moskvaya doğru hərəkət edəcəklər. Rusiyanın cənub hərbi dairəsi görüşlə bağlı video yayıb.